Pulunuz varsa bazı alın sürün. Almayın ha. Anlat, anlat. Ya Allah. Ya elim verim, keçirim. O sizin maşından gelir bu musiqi sesi. Biz indi bu musiqi sesini alaq. Dəhmət olmasa. Başla, başla. Ya Allah. Elvin, ay, otur çəki, qolun ağrıcı bağır kamerayla. Bizim aqsaqqalımızı biz danışdıraq. Siz göç aydın oldunuz ha? Bəli, göç aydın. İbrahim. Biz, başlayırıq. Bu, Göyçay pazarı, Göyçay yaxşı yerdir. Ləzzətli yerdir. Nə vaxtı gəlsiz qonağımız ola bilərsiniz. Bu maşın bazarda mən istəyərəm ki, yaxşı işləsin. Yaxşı işləsiniz, zəifdir. İbrahim dayımız artıq uzun zamandır ki, bizim izləyicimizdir və avtomobil bazarına bu vəziyyətdə olmağına baxmayaraq o öz avtomobilini sürüb bax bu bazara sevə-sevə gəlir, deyir ki, sırf Aynazlı qızım, mən səni və sizin komandanı görmək üçün bu bazara, Göyçay bazarına gəlirəm. Səhətində problemlər olsa da, amma yenə də sevə-sevə Göyçay bazarına gəlir, sağ olsun. Allah canınıza dəyməsin deyirəm. Bax, indi hal-hazırda sizin səhətinizdə vəziyyət necədir? Bizim səhətimiz oturanda əla, amma durub getmə söhbəti yoxdur. Maşınla, arabeyle otururam, arabeyle de düşürəm. Bax İbrahim dayı, bir şey qeyd edəyim. Sizin həyat yoldaşınız var idi da, deyəsən demişdiniz, yoxsa? Vardı. Elə, maşallah, gözəl də baxır sizə, geyiminizə, keçiminizə. Bəli. Allah can sağlığı versin. Bağışda üzr istəyirəm. Birinci məni yaşadan Allahımdır. İkinci prezidentimdir. Üçüncü mən həyat yoldaşımdır. Çünki mən prezidentim sağ olsun. Ötən çəkilişlərimizdə siz qeyd eləmişdiniz ki, gəncliyimdə də vaz sürmüşəm, indi də vaz sürürəm. Bəli, və gələcək nəsillərə də deyirəm ki, vaz sürün, saz sürün, imkanımıza görə sürün maşını. Bəli, mən şəxsən deyirəm ki, mənim indi özümə görə deyirəm, mən bu maşınları istəmirəm. Vazları istəmirsiniz? Sürə bilmərəm, mən ancaq bax belə maşın. Siz inomarkaları istəmirsiniz, belə deyirsiniz. Bəli, bax, qarşıda bir Mersi var, artıq Mersinin sahibi də, Mersi özü də bizdən də incidir. Bəli, mən istəmirəm, mən onu nəsə xoşuma gəlmir. Nəsir dayımız inomarkanı bəyənmir, Sovet sosialist dövründə qalıb İbrahim dayımız. Allah sizə səbir versin deyirəm, amma gənclərimizə mən deyirəm ki, nə qədər bu vazlardan uzaq olsanız bir o qədər canınıza yazığınız gəlsin deyirəm. Düzdür, İbrahim dayımız bir fanatdır, vaz həvəskarıdır, amma buna baxmayaraq yenə də istəyir ki, gənclərimizə desin ki, pulunuz varsa vaz alın, sürün. Almayın, ha. Anlatsam yok. Ama istemiyorum da bu maşınları istemiyorum ki bu olsun ama... Niye Alman maşınlarını beğenmirsiniz? Rusya maşından yapışmışsınız. Berk Bey, bak bu sükandan yapışmışsınız. Bəli, bəli. Mənə bu qəbulumdur. Qəbul. Bak siz istemezsiniz mi ki, siz həyat yoldaşınızı yanınızda eyləşdirib, istirahatə bak belə bir inomarkada gedəsiniz, xarici maşında gedəsiniz. İstemezsiniz? Sürə bilmək. Niyə sürə bilmirsiniz? Ən rahatçılıq, konfort bak o maşınlarda. Onu da mənə indi... Nə bilmək, valla. Mən sizə nə dər deyim, nə dər izləyim. Avtomat tarafqadır da. İbrahim dayımız deyir ki, mən sizə necə başa salam. Mən İbrahim dayını incitmək istəmirəm. Təbii ki, onun öz fikirləridir. Necə deyərlər, öz arzuladığı avtomobilindədir. Bəli, bəli, bəli. Deyir, mən satmıram. Sadəcə sırf sizə görə gəlib baxın. Bəli, valla, mən heç satdım. Neçəsi gəlir deyirəm, əm, satmıram. Elə də qiymət deyirəm ki, uzaqlaşsın. Mən istəmirəm, mən üçün bəs eləyir də bu. Mən əzəli o, necə deyim ki, elə maşınla ədəbazlıq eləyən də öləm. Heç zamanlığınızda avtoşluq eləmişsiniz? Yox, yox, yox. Yox, o necə olur? Eləməmişəm. Mən deyərəm, 30 ildir maşın sürürəm. 30 il söhbəti yoxdur. Özə sırf çoban olmuşam. Adımı da yazmağa bilmirəm.
Ay, hele bu maşın. Birinci yine de deyirəm, Allah'ım saxlayayım. İkinci adıma göre. Üçüncü bu maşın hele bir bundan da başka 4-5 maşınım olur. Bu maşınlardan bir de 07'm olub 2005'in. Bunu da almışam da biraz sürüp satmışam. O maşınlar bir sərçiyə toxundu. Ama indi baxıram ki, istir diyandığı yerde, istir gelir, ailəsini də bədbaxt edir, uşağın da bədbaxt edir. Deyirəm, özüm özümə deyirəm ki, bu görəsən hara baxır. Bu maşından bunun görəsən, bu dəmirdən, bu roldan, bunun anlayışı var oturur bura, yoxsa elə... Belə deyək də, dövrümüzdə, yəni biz görürük ki, artıq gündən günə avtomobilə maraq olan o şəxslərin deyək və xam sürücülər artmaqda davam edir ölkəmizdə. Xam sürücülərimiz, mən sizlərdən xahiş edirəm, əgər sürə bilmirsinizsə, pavarotniki əvvəlcədən yandırın, xəbərdarlıq edin arxada olan sürücüyə ki, mən artıq sizə yol verirəm, yol sizindir, sürənlərindir, yol sürənlərindir ümumiyyətcə, xam sürücülər, gəlin incitməyək də yolda bir-birimizi. Bəli, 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 bəli. Avqona da girib, əzəli baxıram ki, bura avqon yeri döl. Giribsə, bırax geçsin. Bəli, bəli. Da mən də demiş qaz ayağımı basım, o da bassın xeyr. Necə deyərlər? Mən bərçədə bu maşınım ondan da daveriyalı, ondan da ehtibarlı, ondan da bərçədə bəhk gedərəm, mən onu keçərəm. Bəli. Amma keçmirəm. Qaynayan qan damarda qalmaz, o mütləq çıxmalıdır. Bəli. Ona görə də çalışın sürücülərimiz, bəli, diqqətli olun yollarda, ehtiyatlı olun bas sürənlər və inamarka sürənlər. Mən baxıram, mən veriliş ötürən döyləm, çünki xəstə adamam, mən axşama kimi bu bazardan getdim, televizyonun qabağım deyəm. Mən bütün xəbərləri izləyirəm. Orada Kamran müəllimizə danışır, çıxış eləyir də verilişlərdən. Bu prava söhbətindən. Nə olsun alır? 30 ildir bez pravasız maşın sürürəm. Siz? Bəli. Bax, bəlkə deyirəm, heç o söhbəti dinləyəkdir. Niyə ki? Bax, pravasız ki, siz maşın sürürsünüz. Bəli, deyirəm. Deyirəm, hər yerdə də deyirəm. Çünki bu qaza törədənlərə deyirəm. Ki sən bu pravanı almışsan, buna baxırsan ki, burada nə yazılıb, bununla sən hərəkət edirsən, eləmirsən, gedib qəza törədirsən. Pravada nə yazılıb ki? Məsələn deyirəm, bəs sən onu alırsan, ona rəayət eləmirsən, gəl avtoşluq edirsən, gəl özün vayına dur, gedib kimisə də bədbaxt edirsən. Bax, bu vaz elə sürülmək üçündür, avtoşluq eləmək üçündür, gənclərimiz deyir. Yox, onda da bəs bir elə gənclərimiz niyə ki ölür? Körpə-körpə uşaqlar böğründə, dalda oturur, körpə uşaqlar gedir. Niyə geçsin, yazıq da ölür, onun həyətinə sən son qoyursan. Nə olub, bir saada getmə, saat yarıma get. Evə salamat çap. Hə, nə olar? Bu dəmirdir, da bu boyda baş şlankın üstündədir. Mən ölüm qanmır, sən öləsən qanmır. Əzəli biz işləmişik, ailəlikcən, keçən dəfə də səhv eləmirəmsə, onu mən demişəm. Bəli. Ferma bizim olub. Urus aralanıncan, dağılıncan ferma bizim nəslin olub. Dədəmin udastıveniyası, anamın udastıveniyası, anam partiyacı, yoldaşım partiyacı, qabaqçı sağınçı olub. Özümün də kiçik indi kiçik həyətimdə ferma var. Ferma var. Özüm baxıram, hər malın yeminə özüm baxıram. Hə, avucumuz var. Necə verirsən? 3500. Ayımız saxlaq istəyir görən öz jüqulisini. Hə. Hə, maraqlarını oldu keçdi. Bax, mən bu yaşımla baxmayaraq, bu əlliyimlə baxmayaraq, o malla nəfəs alırıq. Yağı da özümüz eləyirik, pendirin də özümüz eləyirik, qatığın da, cəmata da satırıq. Xahiş eləyərdim ki, siz də gələsiniz bizə, o nehrə yağından yiyəsiniz, o pendirdən yiyəsiniz. Bu nehrə yağı demişkən, elə mən də nehrə yağını çox sevirəm, kənd məhsullarını. Neçə satın var o nehrə yağını Göyçayda? Olardım,
Mən sənə bura gətirərdim. Dedim birdən apararam isti hava. Siz gətirməyin, mən gələrəm sizin qapınıza. Hə. Nə var? Yola ilə alım sizdən o nehrə yağını. Gəlsən, göz yox. Amma Bakıya qədər mən o nehrə yağını necə çatdıra bilərəm? Siz bax mənə deyin. Yox, aparırlar o buzlamadan çıxır. O gedib ora çatana kimi elə normal vəziyyətdə də elə onun buzu zorundan açılır. Qızım da oradadır. Orada qoğum ağrabiyə də verir, ondan satır pul da eləyir, göndərir bizə. Heç nə baxsa, bax bu əl eyləcindən istifadə eləmirsiniz ruçnoydan? Mən yox. Mən heç? Yox. Bir dənə eləyərəm sən. Bəlkə turası qırılıb? Yox. Hə? Olur. Aha. Sən nə dansın? İşləyir, işləyir. Aa, mən maşınımda işləməyən şey ola bilməz sağlığa, o nə demək? Mən bir dənə bunu harada eləyərəm? Aha, spuskadır. Podiyomda diyanaram, skorsa görərəm ki, hə, bura ehtibarım yoxdur, onu da dartaram, özüm də yerə düşməmək şərtiylə, hə. Ki, hər ehtimala qarşı bütünümüzü torumuz əyğimi altındadır da. Yoxsa mən... Bundan getdiyim yerdə mamnun çəkim xeyr eləmərəm. O nə demək? Yəni buna dəyməz. Deyir, mən vazı sürürəm. Vazı incitmirəm. Xeyr, vaz həvəskarlarına da sürücülərimizə burdan deyirəm ki, bəli, çalışın yollarda, bəli, diqqətli olun. Evinizə salamat gedin çatın. Amin. Çünki siz də evinizdə gözləyən bir ailəniz bəli, var. Bəli, ailəm var, balam var. Nə olur? Bu maşındır da, bu dəmirdir. Maşınla oyun oyuncaq olmaz.